İkinci sezonda qırğın şeylər olacaqdı. Nərgizin şəhərli sevgilisi var idi. İzel, Tərlan, hansı ki eləmədiyi halda o nəticə ilə üzləşdilər. Sonda ölməyə variantlar çox idi əlimizdə. Ayaz ssenaristin qurbanlarından biri idi. Oynayan aktyor, işıq falan səs hamısı tələbədir. Kənd cəmaəti özü də dəstək olur bizə çəkilişlərdə. Maraqlı anlar oldu hansı ki biz burada danışa bilmirik. İkinci sezonunu 12 seriya çıxartmaq planımız var. Salam müəllim. Salam. Necəsiz? Çox sağ ol, yaxşı. Müəllim, onu gözlər gülürdü, final oldu. Final oldu. Final yox, sezon finalı. İzləyicilərin rəyindən asılıdır. Biz öz öhdəmizə düşəni elədik, maraqlı bir kino çəkdik, serial çəkdik. İndi növbə izləyicilərdədir. Nə qədər çox izlənmə gəlsə, bunu dostlarınızla, tanışlarınızla, hər kəslə linki paylaşsınlar. Əgər qısa müddətdə milyonluq izlənmələr gəlsə, bu həm biz üçün sponsor tapmaqda rahatçılıq yaradacaq, həm də yeni serialları çəkməyə bizə motivasiya verəcək. İzləyicilər bunu belə başa düşməsin ki, ayda bizə şərt qoyurlar falan, bu aqressiya yaratmasın. Bir ricamızdır. Yəni bundan asılıyıq biz. Bir var ki, yox, tələb olsun, tələb deyil. Biz bundan asılıyıq. Müəllim, onun gözləri gülürdü, ideyası hardan çıxdı? Onun gözləri gülürdünün %10'u real hadisələrdən götürülüb. Motivlər, pəncərədə görüş, o cəsarət, durub o pəncərəyə gedə bilmək cəsarəti, kənddə bütün bu şeylərə baxmayaraq və oradan yola çıxaraq %5, %10'u orada götürülüb. Amma qalan proses hamısı təxəyyülü məhsuludur. Ne çeksin? Burada düşün. Ay qız çoxdandır çəkmirsən məndən nəzəri. Həsrətindən yanıram, yoxdur bir xəbəri. Durubdur qəsdimə cəllad kimi gözləri. Kaman bir tərəfdəndir, səyyay bir tərəf. Durubdur qəsdimə cəllad kimi gözləri. Kaman bir tərəfdəndir, səyyay bir tərəf. Həsrətində yəni yar, səni sevimlidir məndən ayrı salıbdır, səni o zalım əğyar. Sənin eşqin edibdir, sənin eşqin edibdir, bu aşıqı zarı gözlərimə. Sənin eşqin edibdir, sənin eşqin edibdir, bu aşıqı zarı gözlərimə. Əvvəlcədən 8 seriya planlamışdınız, yoxsa daha qısa və yaxud daha uzun ağlınızda var? Əvvəlcədən 12 seriya planlanmışdı. Hansı ki, normalda da ssenari dərslərində də biz keçirik ki, 12 seriyada hekayə tamamlanır. Bu Netflixdə də belə nişandır. Ya 8 olmalıdır, ya da 12. Yəni 9, ya da 6 ola bilər də. Misal üçün, biz 6-da da hətta saxlamaq istədik bir ara. Sonra axırıncı gücümüzü yığıb getdik 8-ə tamamladı. Ki, nəticədə bir kinonu çəkmək üçün kifayət qədər böyük büdcələr lazımdır. Hər zaman da sizə deyirəm ki, biz əslində kino çəkmirik, mövzuda çəkirik. Yəni sponsorsuz, investorsuz, sırf tələbə tədris proqramının nəticəsində ərsəyə gətiririksə, bunu izləyicilərdən ricamız odur ki, maksimum paylaşaraq bizə dəstək olsun. Çəkilişlər Lənkəranın Osaküçə kəndində oldu. Orada doğulmamışam, amma əslən oralıyam. Müsbət tərəfləri o idi ki, kənd cəmaəti bizi tanıyır, çox mehriban qarşılayırlar. Kənd cəmaəti özü də dəstək olur bizə çəkilişlərdə. Ayların yaxın planları seriya 2 səhne 11, dubl 3, 07, 33. Tamam. Hadi bak böyle kal. Qal Elcan, sən də oradan de gəl. Taxın, mən də görmüşəm onu. Qalxın. Davay, getdik. Lazım deyil. Saxla, oradan elə. Bəlkə də hansısa başqa rayonda çəksəydik bu qədər avantaj olmayacaqdı. Bu serial real həyata əks elətdirir. İzləyicilərin rəyindən yola çıxsaq, bir çoxunun gəncliyi və 2018-lərə apara bilmişik bir neçə nəfəri. Və çoxu da rəy bildirir ki, indi kənddə belə geyinmirlər. Kinoda indikindən daha çox kəndli qız obrazı yaratmaq önəmlidir. Hətta Quba tərəfdə falan hələ də qalıb eləcən geyinirlər, qızlar saçlarını elə bağlayırlar. Və biz də kəndli qız obrazını yaratmaq üçün ondan istifadə elədik. Qızlar bulaq başında, hardasınız? Bulaq başında. Bulaq başında. Oğlanı izləyirlər, nə edirsiniz? Oğlan izləyir.
və barəsində danışırlar. Nə edirsiniz? Barəsində. Birdən Acun asqırır, bəkdən Acun asqır. Onsuz da kino real həyatın bir parçasıdır. Bəli, orada biraz bədililik olmalıdır, amma %80 real həyatın parçası. Sonluqda bəs Ayazı öldürməyə qərarınız. Niyə belə bir qərar verdiniz? Dünən gecə hətta mənə bir şey gəldi. Ayazla vidalaşma şeyi gəldi, mərasimi belə hissi. Kino da real həyatın bir parçasıdır və kinoda da bəzən insanlar anidən dünyasını dəyişir. Sonda ölməyə variantlar çox idi əlimizdə. Tərlan da ölə bilərdi, Nərgiz də, Aygün də, Nərimanın özü də fədakarlıq eləyər. Zaten kinonun özəlliyi və gözəlliyin bir tərəfi budur ki, hər kəs müzakirə eləyir. Kaş Ayaz deyil, filan kəs ölərdi və yaxud da heç kim ölməzdi. Niyə ölümlə tamamladıq? Elə kinonun adı əslində o finalı özündə əks elətdirir. Yəni onun gözləri gülürdü keçmiş zamanda. Yəni məlumdur ki, bir indi gülmür, olmayan bir insan haqqında söhbət gedir. Və Ayaz da ssenaristin qurbanlarından biri idi. Allah rəhmət eləsin. Nə deyim? Serialın texniki heyəti də, aktyor heyəti də tələbələriniz idi və bunlar eyni adamlar idi. Tələbələrin işləməyin avantajları və dezavantajları nələrdir? Avantajlarından birinci başlayın. Ürək olur işdə, səmimiyyət olur. Görsən, onun gözləri gülürdü də, arada maşında gözləri gülür. Stabilizator, ana xəstələnərsən. Mama səni bizə tapşırıb, Göyçə xala. İşte yaptın işte. Ana, bu dəqiqə sən dadını İsti bir şey gəldi, Yusuf'la söyləmədi. Çörəyi yemərəm mən yamana, yaxşı demərəm mən yamana. Dəhlidən edərəm mən canana, malımı, pulumu, canımı mən. Bu neydi? Sabah yine yemeğe gel. Zərif oldu bir yer altı. Numara bakın ne? Var bıçak aktarır değil mi? Bıçak aktarır değil mi? Mən heç vaxt peşəkarla işləməyə tərəfdar deyiləm. Çünki peşəkar daha çox egosentrik və ancaq mən mərkəzli olur. Amma tələbə ilə işləmək və artıq kifayət qədər təcrübəsi olan tələbələrlə işləmək daha çox ürəyi qoyurlar işə, egosentriklik olmur. İşin ümumi ortaya gözəl çıxması baxımından avantajlıdır. Olmaz bizdən qeyri, tarimar oldum amaraqlar. Dedi yeri, bu qədər yaxından çəkmə. Dedi yeri. Ağladı ha. 5000 manat pul alıblar oynamaqlarına var. Mən bir anla göz, yavra vuruldum. Yeni aranjman değil mi? Sizden sonra bu. Dezavantajı da biraz əsəb, stres. O da əsəb stresinin də çıxmağın yollarını tapmışam artıq. Onu da həll eləyib. Bunları güler. Üstüme geldi. Kırsam duruyorum sana böyle. Biraz düzenmeli git. Sen göre de böyle. Bu serial Azərbaycan serial kino tarixində necə qalacaq? Onu gələcəyə göstərər. Onu gələcəkdə bilmək olar. Ya klassik filmlərdən birinə çevriləcək, ya da yoxa çıxıb gedəcək. İlkin işartılar, yəni ilkin göstəricilər odur ki, Azərbaycanda hələ ki bu səpkidə, yəni özümüz çəkdiyimiz üçün demirəm, bu qədər insanlarda təsir saxlayacaq ikinci bir serial yoxdur. Əgər varsa rəyləri yazsınlar, biz də bilək, tanıyaq. Final səhnəsini çəkmək sizin üçün necə bir hiss idi? İzləyicilər üçün nə qədər çətin idisə, biz üçün bir 10 qat çətin idi. Çünki birbaşa prosesdə görürdük ki, bu artıq bitir. Qabağa gəlmək istəyirsən? Ateş açıldı. Tak. Kameraya baxma, Tərlan. Yıxıl. Ha, o biri böyle.
Diz çök Anar. Ay geç xəstə. Müəllim, ilk dəfə bir sənədə bu qədər rahat oynadım, ağladım. Nə olub aynı var? Bu qədər də olmaz da, adam bu qədər yaxşı çəkməz. Anar diz çök. Aa, sadəcə diz çök, artıq deyib sənə. Çingiz çök ağla. Otur ağla Çingiz. Uf, ey Allah bu ne be? Ay be. Abi. Həm bunun artıq kino bitdi, axırıncı səhnəsidir. Biz də bunu çəkməyəcəyik. Həm də o orada olan o atmosfer, orada aktyorların ağlamağı. Yəni mən hissləri yaşayanda ancaq izləyici kimi də baxa bilirəm orada. Həm izləyici kimi, həm rejissor kimi, həm bir müəllim kimi, operator çəkən operator, oynayan aktyor, işıq falan səs hamısı tələbədir. 5-6 qüruru eyni vaxtda yaşayıram, fərqli bir hissdir. Çəkiliş vaxtı ən belə gülməli an, gülməkdən çəkə bilmədiyimiz an hansı oldu? Külbaşı otellə. Kapı döyərək lan. Kameranın tərəfə. Texnika ilə də bax gedir axı. Bir də o Tərlan ilə şey ki danışır, Nərgiz o qaçış final səhnəsindən öncə 7-ci seriyanın finalı. Oradan belə kameranın qabağından adamlar keçir. Əslində o adamlar deyil, biz yaylığı götürürük, belə kameranın qabağından keçirdirik. Güya adam keçir oradan. Çünki real adam da keçirə bilmirik ki, ev bir də şeydi, taxtaydı. Orada adam yeriyən kimi kamera başlayırdı əsməyə. Ona görə onu onunla əvəz edirik. Yaylığı belə keçirdi və bir dənə yerdə Rıza kameradadır, mən də yanında şeyləri keçirdim. Bir yerdə bir qəribə yeriş keçirdim də, belə elədim. Güya hoppana getdi. Yaxşıdır deyəm. Orada Rıza ilə baxdıq bir-birimizə, bir xeyli güldük, saxlaya bilmədik özümüzü. Orada da çəkiliş şey olmuş. Yəni gülməli anlar çox idi. Maraqlı an, hər bir anı maraqlıdır. Yəni elə bir çəkiliş idi ki, maraqsız an deyə mənə yadımda qalan bir şey yoxdur ki. Ekstremal hal Rızanın ayağının qırılması idi. Gülür öyle Nə olub, nə gülsən? Mənim onlara zəng gəlir. Alo. Telefon xarab oldu. Gözlərdən elə yaşlı axırdı. Ay. Daş düşməsin başına. Amma maraqlı hər bir anı maraqlıdır. Hər bir anı, hər bir saniyəsi, hər bir dəqiqəsi maraqlıdır. İstər setdə, istər kamera arxasında yemək səhnələri, yeməyimizi özümüz götürürdük. Salam. Burada çay. Ne olsun? Çayımızı içelim sonra. Çayımızı içək, danışın görə çayımızı bilək. Story filan. Ne götürmeyeyim. GoPro'nu götürərsiniz. Vlog çəkəcəksən. Hə. Hadi orada yesin. Burada da axır. Səni burada. Buyurun sənin üçün nətər keçdi? Yox da necə sən deyir? Kalktı. Özüm gəzirdim onu. Fidanın dolmaları, Hicran xanımın kələm dolmaları, maraqlı anlar oldu hansı ki biz burada danışa bilmirik. Oynayalım bir tane.
İzləyicilər yazıblar ki, bu serialla izləyiciyə, tamaşaçı ötürmək istədiyiniz mesaj var idi, yoxsa yox? Mesaj yox idi. Daha çox bir hekayə, maraqlı bir hekayə izlətdirmək istədik. Ümumiyyətlə biz rejissorluq, ssenaristlik dərsində keçirik ki, ssenari mesaj ötürmək üçün deyil. Ssenari sadəcə maraqlı hekayə danışmaq üçün. Mesaj ötürmək istəsək, o sosial çarx olar. Ki, Azərbaycanda çox vaxt bu səhvə yol verirlər. Daha çox çalışırlar mesaj ötürməyə. Yaxşı hekayədə milyonlarla mesaj olur, amma bir mesaj ötürmək istədinsə, elə kino bir mesajdan ibarət olur. Yox, mən aktyor olmaq istəmirəm. Çətin peşədir, ona görə istəmirəm. Çünki doğrudan çətindir. Bildiyim üçün deyirəm. Bir var ki, deyim ki, yox istəmirəm, ay kompleksim var, yox. Çətinliyini başa düşdüyüm üçün. Yəni ona güclü bir psixoloji vəziyyət lazımdır ki, o dəyişimləri hər an sən eləyə biləsən. Yəni söhbət əsl aktyorluğu başa düşürəm və bilirəm ki, çox çətindir və mən vaxtım çatmaz ona. Ya aktyor oldumsa gərək bütün işləri saxlayım, ancaq aktyorluğa fokuslanım. Ümumiyyətlə bir ssenarist, bir rejissor obraz yaradanda onun artıq əqli mülkiyyəti sayılır. Yəni onun bir övladlarından biridir. Orada hamısı elədi. Mən bir valideyn övladlar arasında bir fərq qoya bilməz. Amma daha çox üzüldüm orada. Ayaz dediyim kimi elədiyin nəticəsini gördü. Qızlar da həmçinin elədiyi işin nəticəsi ilə rastlaşdılar. Orada İzel, Tərlan, hansı ki eləmədiyi halda o nəticə ilə üzləşdilər. İzelin orada dilləri şeylədi. Əslində Tərlanı İzel razı saldı orada. Həm açarı verəndən sonra ki ayağa durdu. Orada söhbəti göstərmədi ya biz nə oldu. Orada dedi. Sonra Tərlan getdi ki elə orada Nərgizlə danışsın. Sevinç Nərgizi tövlədən qaçırmasaydı daha yaxşı bitərdi final. Yəni əslində Sevinç onu qaçırıb öz paltarını ona geyindirməklə, öz yaylığını onun başına bağlamaqla öz taleyini yaşatdı ona. Qaçmasaydı, Tərlan gəlib onları orada görsəydi, Nərgizlə danışacaqdı. Deyəcək, gəl mən sizə şərait yaradım, kənddən rahat çıxın, gedin xoşbəxt olun. Görürsən, çox variantlar var. Çingiz əslində İzelin haqqıdır. Çünki illərdə ona bir yer təhsil alıb, durduğu yerə gəlir kəndə və bir qız onu onun əlindən almağa çalışır. Əslində orada İzel haqlıdır. Tərlanın haqqını əlindən almaq istədilər, Nərgizi. O da Tərlanın haqqıdır. Mən bu tərəflərdən baxıram. Bu hekayə əslində o biri hekayə ilə bir-birinə bağlıdır. Yəni vaxtı ikən bu karmadır da bir növ belənçə. Rol vaxtı ikən elədi, indi eyni şey onun başına gəldi. Və izləyicilərə maraqlı bir şey, əslində Nərgizin 12 seriya olsaydı, Nərgizin şəhərli sevgilisi var idi. İzləyicilər onu görmədi. Nərgiz həmişə şikayət eləyir, deyir, şəhər uşaqlarında vəfa olmur. Bunu hardan bilir? Əslində onun bir bağlılığı var. Yəni kənddə əmisi uşaqlarından biri şəhərdə yaşayır. 12 seriya olsaydı biz onu gətirəcəkdik. İzel bir tərəfdən o biri, bir tərəfdən belə maraqlı bir şey gələcəkdi. İkinci sezona görə maraqlı şeylər olacaq. İkinci sezonda qırğın şeylər olacaq. Həmin obraz oynamaq istəsəydim, Nərgizin atasını oynamaq istəyirdim. Olmuyor. Kinoda stop veriləndən sonra ikinci sezona saxlamışıq. Maraqlı şeylərdir və ikinci sezonunu 12 seriya çıxartmaq planımız var. 1 milyona bizi çatdırsalar. Aktyor olmaq istəyənlər birinci növbədə təhsilini almalıdırlar, peşəkar şəkildə yanaşmalıdırlar işə. Yəni kino aktyorluğunun xüsusilə belə bir həm avantajı, həm dezavantajı var. Avantajı odur ki, kino aktyorluğu hər bir insan bacara biləcəyi bir şeydir. Dezavantajı odur ki, təhsil almadan işə girdisə, bir yerdən sonra ya psixoloji olaraq özünü itirəcək, partnyor obraza aşiq olacaq, disiplinsiz olacaq. Yəni aktyorluq təhsili yoxdursa, kamera önünə keçməsinlər. Bu bir növ idmançı, yəni güləşi bilmədən, təcrübəsi olmadan, hazırlaşmadan ringə çıxmaq kimi bir şeydir və ya da boksu bilmədən ringə çıxmaq kimi bir şeydir. Burada biraz insaflı yanaşsınlar. Birinci onu verib peşəkar bir təhsil mərkəzində hökmən təhsil alsınlar. Təhsil alarkən nəyə diqqət eləsinlər? İndi texnologiya dövrüdür, sosial media var. Həmin girsinlər mərkəzə, yəni tutaq ki, falan yerdə aktyorluq təhsili keçirilir. Ki açsınlar, çox sadədir. Ya Instagramı, ya TikToku, ya Facebooku, fərqi yox. Ya YouTube-u. Baxsınlar bunların nə nəticəsi var. Həmin nəticəyə görə istənilən bir yerə, əgər peşəkar nəticə verən varsa, istənilən bir yerə gedə bilərlər. Əlasız. Yaxşı ki varsınız. İzləyicilər yaxşı ki var. Çox səmimi, gözəl rəylərə görə təşəkkür edirəm. Üzr hesab edin finalı faciə ilə bitirdiyimiz üçün. Sezon finalı üçün də maksimum dəstək olun ki, gətirək onu.